Aprelin 6-sında ve 7-sinde Tbilisi şehrinde təşkil olunan Qafqaz Çempionatı 2019 yarışmasında Gürcüstan, Azərbaycan, Türkiyə və Rusiyadan olan rəqs qrupları iştirak edib. Turnir çərçivəsində fərqli yaş kateqoriyalarında və müxtəlif rəqs proqramları ilə bir neçə müsabiqə keçirilib. Yarışmada Azərbaycanın Jam SS, Buta rəqs qrupu və Ağcabədinin Qarabağ rəqs kollektivi təmsil edib. Qafqaz Çempionatı 2019 rəqs yarışmasında Ağcabədi şəhərinin Qarabağ rəqs kollektivi Viyana Valsi adlı rəqslə turnirin qalibi olub. Qarabağ rəqs kollektivi həmçinin aprelin 7-sində Tbilisi Dövlət Filarmoniyasında keçirilən Bahar Rəngləri rəqs festivalında şifon və rəqs adlı nömrəsi ilə çıxış edib.